Salam, belə bir sual paylaşmışdıq. Verilmiş cümlələri hansı qaydaya nümunə göstərmək olmaz? Əvvəlcə özünüz sualla tanış olun, cavabınızı müəyyənləşdirin, daha sonra baxaq bizim izaha. Deməli, cümlələrimiz bunlara. Bilirsən mi, nədən xoşum gəlir? Bir də evə gəldimi, bir saat film izləyəcək və mahnı dinləyəcək. Bu iki cümləni nəyə nümunə göstərmək olmaz. A variantında deyir ki, bu üstü 4 ədadı işlənən cümlə sual cümləsi ola da bilər, olmaya da bilər. Bu qaydaya, bu iki cümləni nümunə göstərmək olar. Çünki hər ikisində bu ədadı var. Mu. Biri sual cümləsidir, biri sual cümləsi deyil. Deməli, bu üstü 4 ədadı işlənən cümlə sual cümləsi ola da bilər, olmaya da bilər. Nümunələrimiz də buradadır. Biri sual cümləsidir, biri deyil. B-də deyir ki, mı üstü 4 ədadı baş cümlədə də işlənər bilər, budaq cümlədə də. Düzdür, nümunələrimiz də uyğundur. Birinci cümlədə mı işlənən tərəf baş cümlədir. Sxemimiz belədir burada. Çünki sual birinci cümlədən doğur. Bilirsən mi, nəyi? Sual olan cümlə baş cümlədir. İkinci tərəfdə isə evə gəldimi? Bu, budaq cümlədir. Bunun sxemi isə belə olacaq. Oxumuz baş cümlədir. Burada sərf etdik. Oxun ucu hər zaman olmalıdır. Baş cümlədir. Baş cümlənin yerindən asılı olmayaq. Yəni ki, budaq cümlə baş cümlədən asılıdır deməkdir. Deməli, evə gəldim, bir saat film izləyəcək və mahnını dinləyəcək. Əgər mı anda məzmundadırsa, budaq cümlələri və budaq cümləni baş cümləyə bağlayan vasitədir. Burada müəyyədatı sual yaratmaq funksiyasını itirib. Sual yaratmaq üçün işləmir burada. Nə üçün işləmir? Bəs dediyimiz kimi, budaq cümləni baş cümləyə bağlamaq üçün. Hətta mən bu cümlənin sonunda sual işarəsi qoysaydım, desəkdim ki, evə gəldimi, bir saat film izləyəcək və mahnı dinləyəcək. Deyə bilərdim mi bu sual cümləsi sual ədatının köməyi ilə yaradır? Xeyr. Baxmayaraq ki, burada sual ədatı var, cümlə də sual cümləsidir. Amma burada sual ədatının funksiyası sual yaratmaq deyil. Budaq cümləni baş cümləyə bağlamaqdır. Deməli, B variantına bunu nümunə göstərə bilərim ki, bu ədatı budaq cümlədə işlənib, həm də baş cümlədə işlənib. Gərək C variantına. Tabiri mürəkkəb cümlənin tərkib hissələri bağlayıcı ilə də bağlanır bilər, yalnız intonasiya ilə də. Yalnız intonasiyaya mən birinci cümləni nümunə göstərə bilərəm. Birinci cümlə yalnız intonasiya ilə bağlanır. Amma ikinci cümləni bağlayıcı ilə bağlanmışa nümunə göstərə bilmərəm. İkinci cümlədə bağlayıcı vasitə var. Nədir bu bağlayıcı vasitə? Miyadadır. Amma bağlayıcı yoxdur. Bağlayıcı vasitə ilə bağlayıcını qarışdırırıq. Bağlayıcı vasitə dedikdə, o ədatda ola bilər, bağlayıcıda ola bilər, bəzi əvəzliklər də ola bilər, bağlayıcı söz mövqeyində olan əvəzliklər, sağ üstə gəlb da ola bilər və s. Hamısını sayıq. Amma bağlayıcı dedikdə, sırf nitq səsi olan bağlayıcı nəzərdə tutulur. Bu bağlayıcıdır mı? Xeyr, ədatdır. Bağlayıcı vasitədir mi? Bəli. İndi, budaq tabiri mürəkkəb cümlənin tərkib hissələri bağlayıcı ilə bağlana bilər fikrinə. Mən bunu nümunə göstərə bilərəm mi? Xeyr. Bu axı bağlayıcı ilə bağlanmayıb. Deyə bilərsiniz ki, axı burada bağlayıcı görürük. Bəli, bağlayıcı görürük, amma harda görürük? Həm də xəbərlərin bağlayıcısıdır bu. Tərkib hissələri bir-birinə bağlayan bağlayıcı deyil. Burada xəbərlər həm dinsidir. Yeri gəlmişkən bir məsələyə də toxunum. Bu haqda başqa videoda da danışacağam. Bəzi tələbələr belə sual verir ki, axı dinləyəcək sözü mahnı sözünə aiddir, izləyəcək sözü film sözünə aiddir. Bunlar niyə həm cins oldu? Çünki önəmli olan tamamlıqla xəbərin münasibəti deyil. Burada birincisi tamamlıq xəbərə bağlıdır. O əsas tərəf tamamlıqdır. İkincisi də önəmli olan odur ki, dinləyəcək və izləyəcək sözlərin hər ikisi bir mübtədaya aiddir. Onların qabağındakı tamamlıqlar, zərfliklər başqa-başqa ola bilər. Bu xəbərin həmçəsini dəyişmir. Sonra, C
Cevabımız ne oldu burada? C variantı. O birisi variantlarına bakar. Bu da cümlenin xəbəri, frazoloji birləşməklə deyə ifadə ola bilər. Həqiqi mənalı sözlərdə. Birincidə bu da cümlə hansıdır demişdik. İkinci tərəf. Bunun sxemi budur da. Xoşum gəlir. Frazoloji birləşmə deyil, xəbərdir. Sonra ikinci cümlədə bu da cümlə hansıdır? Evə gəldimi? Gəldimi həqiqi mənalıdır. D variantını ümumiyyə göstərə bilərik. E variantı. Tamamlıq həm təsirlik halda olan, həm təsirlik halda olmayan sözlərin ifadə ola bilər. Doğrudur. Birinci cümlədə nədən sözü təsirlik halda olmayan tamamlıqdır. İkinci cümlədə isə film sözü var, mahnı sözü var. Bunlar təsirlik halda olan tamamlıqlardır. Düzgün cavab gedir.